Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Martın 18-də Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva Tərtərin Talış kəndinə səfər ediblər. Talış kəndində klub icma mərkəzində yaradılan şəraitlə maraqlanıblar. Eyni zamanda dövlət başçısı və birinci xanım Talış kəndində fərdi evlərdə aparılan təmir bərpa işləri ilə də tanış olublar. Ölkə başçısı rayon sakinlərlə görüşərək söhbət edib. Həmçinin Prezident İlham Əliyev Novruz bayramı münasibətilə Tərtər rayonunun Talış kəndində Azərbaycan xalqına müraciət edib. Müraciətdə bir çox məqamlar yer alıb. Real intervyuda millətvəkili Bəhruz Məhərəmovla bu barədə danışacaq. Bəhruz müəllim, xoş gördük sizi. Və xoş gördük, bayramınızdan mübarək olsun. Təşəkkür edirik, biz də sizi təbrik edirik və qeyd elədiyimiz kimi ölkə başçısı martın 18-də Tərtərin Talış kəndinə səfər edib və orada çox mühüm məqamlara toxunub. Öncə mən bir məsələyə toxunmaq istəyərdim. Artıq torpaqlarımız işğaldan azad olunandan sonra dövlət başçısı bu məsələni ənənəvi bir hala çevirib və 2021-ci ildə Şuşanın Cıdır düzündə bizim tonqalımızı qalamışdı. 2022-ci ildə Suqovşana səfər eləmişdi və 2023-cü ildə də dövlət başçısı Tərtərin Talış kəndinə səfər elədi. Öncə bu səfərin əhəmiyyətini şərh etməyinizi istəyərdik. Siz çox doğru məqama toxundunuz. Novruzun özünün mahiyyəti yenilikdir, yenilənmədir. Biz də ən azı 2 əsrdən sonra, hətta 2 əsr yarımdan sonra ən böyük qələbəmizi qazanmaqla tarixi yeniləmişik. Biz ümumiyyətlə küllərimizdən yenidən doğmuş, biz Azərbaycan olmuşuq. Təbii ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında və bugün öz o qələbələri qazandığımız bölgələrdə bizim Novruzu qeyd etməyimiz, Müzəffər Ali Başkomandanın Şuşadan, eyni zamanda Suqovuşandan, həmçinin dünənlərim Talış kəndindən Azərbaycan xalqını təbrik etməsindən doğal heç nə ola bilməz. Bu həm bizim də çox qürur tariximizdir. Maraqlı bir ənənədir qeyd elədiyimiz. Bəli, bu bizim doğrudan da qürur tariximizdir və müraciətin özlüyündə isə ritorikası çox vacib bir ritorik idi. Açıq deyim, biraz kənara çıxsaq, Azərbaycan xalqı bu ritorika üçün çox darıxmışdı. Və biz bir müddətlik bu ritorikaya son qoyduğumuz məqamda Ermənistan rəhbərliyi, Ermənistanın fərariləri, Ermənistanın caniləri yenidən revanşist iddialarla artıq çıxış eləməyə başlamışdılar və onlara bu prosesdə Avropanın iki üzlü, simasız, riyakar ayrı-ayrı dövlətləri, ayrı-ayrı muzlu şəxsləri dəstək verərək, sanki onların başının üzərində bir qoruyucu çətir formalaşdıraraq Azərbaycana qarşı onları aktivləşdirməyə cəhd edirdilər. Amma nəticə itibarilə cənab prezidentin dünənki çıxışında da biz gördük ki, necə ki biz bölgədə əməliyyat şəraitinə nəzarət edirik, eləcə də siyasi, diplomatik arenada da, masada da üstünlük bizimdir, diktəni biz edirik, sülh biz qərar veririk, olacaq yoxsa olmayacaq. Bəhruz müəllim, dövlət başçısının çıxışından bir fraqmentə mən diqqət çəkmək istəyirəm. Orada qeyd edir ki, Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan rəhbərliyi bugün görün nə deyir? Bugün deyir ki, bizə imkan verin 29 min kvadrat kilometr ərazidə biz yaşayaq. Orada prezident maraqlı deyir ki, bunu işğal dövründə niyə demirdi? Bax, istəyərdim ki, bunu da bir fikirlərinizi səsləndirərsiniz. Çünki ölkə başçısı orada qeyd elədi ki, onlar bu çirkin əməllərə, bu qanunsuz əməllərə, yəni göz yuman beynəlxalq təşkilatlar, bəzi ermənipərəst ölkələr nə üçün o vaxt Ermənistana irad tutmurdular? Çox, tamamilə çox vacib bir məqamdır. Bilirsiniz, biz deyirik ki, təbii ki, yeni səhifə açmaq istəyirik, yeni bir mühit formalaşdırmaq, əməkdaşlıq və s. bu bölgədə yeni bizim arzularımız var. Amma cənab prezident çox vacib bir tez irəli sürür. Biz işğal faktorunu göz ardı edib, bu dağıntıları göz ardı edib, Xocalı faciəsini, digər faciələri göz ardı edib sülh bağlamaq niyyətində deyilik. Bunlar hamısı sülh danışıqlarının, sülh masasının gündəliyində olan məsələlər olmalıdır. Heç nə olmamış kimi davrana bilmərik. Biz 30 il Ermənistana təklif etmişik ki, həmin o 29 min kvadrat kilometr ərazidə yaşayın, mehriban qonşuluq siyasətini biz davam etdirək, işğala son qoyun. Bizə məhəl qoyan oldu mu? Ümumiyyətlə, dünyanın ikiyüzlü riyakar təsisatlarından hər hansı biri Xocalıya görə Ermənistana bir ərad tutdu mu? BMT məcbur olub 4 qətnamə qəbul etmişdi. Həmin qətnamələrin icrası ilə bağlı hansı beynəlxalq təşkilatdan biz bir dəfə də olsun çağırış gördük?
Bizə bərabər hüquqlu, bərabər tərəflər kimi yanaşmağa cəhd edirdilər ki, sanki bu münaqişəni son qoyaq, münaqişəyə son qoyaq. Cənab Prezident dünənki çıxışında çox vacib bir məqama da toxundu və qeyd etdi ki, o dövrdə, yəni o danışıqların süni şəkildə, yorucu formada uzandığı bir dövrdə, hansı ki onlar istəyirdilər ki, münaqişə donsun, mövcud status quo tədricən böyük Ermənistana gətirib çıxarsın. O zaman davamlı olaraq bizi vadar edirlər ki, Ermənistanla kommunikasiya xətlərini açın, Ermənistanla sülh bağlayın, bu məsələləri sonra tədricən həll edərsiniz. Amma həmin o sülh istəyən, həmin o mövcud status quo-nu qəbul etdirmək istəyən tərəflər, bu günlərim Azərbaycan öz ərazi bütövlüyünü təmin etdiyi şəraitdə artıq o sülhə qarşıdırlar. Niyə? Çünki mövcud vəziyyət Ermənistanın mövcud məqlubiyyəti, Ermənistanın fərari ordusunun rüsvayçı şəkildə qaçması onların planlarını pozdu. Və ona görə də, necə ki biz 44 günlük müharibədə tarix yazdıq Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında, bugün də sülh hansı qaydada bağlanacaq, sülh hansı şərtlərlə bağlanacaq, Azərbaycan onu diktə edə bilər və edir. Ermənistan bununla razılaşacaqsa, çox gözəl. Qarşıda çox ciddi məsələlər var. Dağılmış ərazilərimizə görə kompensasiyalar, Azərbaycandan üzr istənməsi, bizim o itkin düşmüş şəxslərin qaytarılması və yaxud onların kütləvi şəkildə dəfn olunduğu məzarlıqların yerinin bildirilməsi və s. və ilaxır minaların təmizlənməsi məsələsində özlərinin birbaşa iştirakı. Bütün bunlar ciddi şərtlərdir. Bölgədə sülh istəyən bu şərtlərə əməl etməlidir. Və ən əsası isə, cənab prezidentin dediyi kimi onlar Qarabağ Azərbaycan ərazi bütövlüyü kimi rəsmən bəyan etməlidirlər və bundan sonra biz sülhə razı olacağıq. Əks halda, bəli, sülh başa düşməlidirlər ki, bugün Ermənistana daha çox lazımdır. Eyni zamanda ölkə başçısı xalqa müraciətində Novruz bayramı münasibəti ilə orada çox vacib bir mesajlar da verdi. O mesajlardan mən birini sizin diqqətinizə çatdırmaq istəyirəm. Ermənistanda yenə də Azərbaycana qarşı, Azərbaycan torpaqlarına qarşı ərazi iddiaları qaldırılır. Biz Ermənistan rəhbərliyini bu çirkin əməllərdən çəkindirmək üçün xəbərdar edirik. Ermənistanın arxasında dayanan bəzi ölkələri də bax buradan, elə dünən Tərtər rayonunun belə deyək, Talış kəndindən, azad edilmiş Talış kəndindən xəbərdar edirik ki, əl çəkin bu çirkin əməllərdən. Bəruz müəllim, mən diqqəti yönəltmək istəyirəm bir neçə gün bundan əvvəl Avropa Parlamentinin Azərbaycanla bağlı qərəzli qətnaməsinə. Bax, o qətnamə təbii ki, bizə qarşı qərəzli bir qətnamədir və ölkə başçısının martın 18-dəki çıxışında da elə bu bir mesajdır. Əslində, cənab prezidentin Talışdan verdiyi bu bəyanat çox mənalı bəyanatdır. Nədir? Birincisi, cənab prezidentin Talışda dayandığı nöqtə çox strateji bir kənddir, çox strateji bir ərazidir. Hansı ki, müharibə dövründə Ermənistana təyyarə-təyyarə silahlar, müxtəlif dəstəklər gəlməsinə baxmayaraq Azərbaycan güc yolu ilə qələbə çalaraq həmin ərazini işğaldan azad edib. İkincisi, xarabazara dönmüş Talışı Azərbaycan bugün cənnətə çevirir. Artıq bilirsiniz ki, 20 ailə, 90 nəfər köçüb və bir il sonra Novruz bayramına qədər bütövlükdə Talış kəndi tam əhalisi ilə, tam tərkibdə artıq normal həyat şəraitini bərpa edəcək. Belə deyək də, 30 il ərzində torpaqlarından didərgin düşmüş bizim insanlarımız, sakinlərimiz artıq öz doğma yurdlarına qayıdırlar. Tam şəkildə, bəli. Bu, onu göstərir ki, Azərbaycan nə istəyir, o da olur. Və Talışdan bəyanatların, bu bəyanatların səslənməsi o deməkdir ki, Talış bir misaldır ki, biz istədiyimizə nail oluruq. İkincisi, Ermənistanın bəyanatlarına gəlincə, Ermənistan rəhbərliyi o zirzəmilərdə üçtərəfli bəyanat imzalayan rəhbərlikdir. Qaçıb gizlənən rəhbərlikdir. Fərari ordunun rəhbərliyidir. Onların nə öz güvəni, nə öz başları bizimlə revanş dilində danışmağa onlara imkan vermir. Onları cəsarətləndirən məhz adını çəkdiyiniz Avropa Parlamenti kimi çirkab yuvalarıdır. O çirkab yuvaları ki, elə qısa müddət öncə Avropa Parlamentinin vitse-prezidenti korrupsiya şübhəsi ilə bilirsiniz, nələr yaşandı. Ayrı-ayrı deputatlar, orada deputat yoxdur ki, onlar muzlulardan ibarət böyük bir dəstədir. Erməni-pərəst deputatlardır. Söhbət puldan gedir. Erməni milyarderlərinin, Karapetyanın, digərlərinin, elə Fransanın özünün davamlı maliyyələşməsi ilə hansı istiqamətdə deyirlər, o istiqamətdə yazırlar, pozurlar və cənab prezident də çox vacib bir ifadə işlətdi. İşğal şərikləri. Bəli, bu insanlar 30 il, bu güclər 30 il işğal şəriki olub.
Eyni zamanda da Bəruz müəllim, görürsünüz burada sakinlərlə, insanlarla ölkə başçısının səmimi münasibəti, yaxınlığı, doğmalığı. Bu həm də belə deyək, o həm o Avropa parlamenti və onların ətrafında olan o erməni pərəst deputatları da təbii ki qıcıqlandırır. Baxın burada insanlar necə səmimi bir-biri ilə ölkə başçısı ilə necə səmimi görüşürlər. 2021-ci ilin oktyabr ayında cənab prezident deməli Talış kəndinə getmişdi və bəyan etmişdi ki, biz Talışa həyat qaytaracağıq. Bax budur. Talışa həyatın qayıtmasının mənzərəsidir, fotosudur, videosudur. Bundan gözəl heç bir hədiyə ola bilməz Azərbaycan xalqı. Və təbii ki, bu cür görüşləri, bu cür belə deyək, fotoları görən həmin o erməni pərəst qüvvələr də qıcıqlanırlar. Azərbaycanın yaratdığı reallıq budur. Azərbaycanın həm də uğurudur. Uğuru, əlbəttə, bütövlükdə bölgənin uğurudur. Və Avropa parlamentinin, digərlərinin qəbul etdiyi qərarlar, qətnamələr onların elə özlərinin çirkab niyyətlərinin ifadəsidir. Onlar haqlardan danışırlar, hüquqlardan danışırlar. 30 il harada idi o haqq-hüquq məsələsi? 30 il harada idi dövlətlər, o dövlətlərin tabi olmalı olduğu beynəlxalq hüquq prinsipləri? Amma biz onların heç birini görmədik. Görmədik və bundan sonra da biz onlardan bunu gözləmirik. Necə ki, özümüz bir olduq, vahid olduq. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında bu nailiyyətlərə biz nail olduq, bu böyük layiqli qayıdışı artıq təmin edə bilirik. Belə deyək ki, bu həm də böyük qayıdışın davamıdır. Böyük qayıdış var gücümüzlə bizim milli prioritetimiz kimi icra olunmaqdadır və Müzəffər Ali Başkomandan inşallah elə ötən ilin dekabrında bəyan etdiyi kimi də qarşıda bu ildə bizim qayıdacağımız bölgələrimiz var, qayıdacağımız kəndlərimiz, qurulan, abad olan ellərimiz var. İnşallah biz bunun hamısını şahid olacağıq. Bu əslində bizim o çirkab yuvalarına ən böyük cavabımızdır. Belə deyək ki, Bəruz müəllim, biz danışırıq, bu həm də böyük qayıdışın özü regiona bir sülh gətirir, sabitlik gətirir. Amma təəssüf ki, həmin o beynəlxalq təşkilatları deyirik, ermənipərəst qüvvələr ki var, onlar bunu gözləri götürmür və bunu həzm etmirlər. Halbuki biz regiona müharibə gətirmirik, biz regiona sülh gətiririk, qeyd elədiyim kimi. Bəli, Azərbaycan əzəl gündən regionda sülh və əməkdaşlığın tərəfdarıdır və 30 illik danışıqlar prosesinə sadəqəti də bunu nümayiş etdirir. Eyni zamanda Azərbaycan ədalətli müharibəni apararaq hərbi siyasi yolla yaratdığı bu geosiyasi mühit bütövlükdə bölgə üçün yeni səhifədir. Əgər hansısa güc, hansısa dövlət bu reallığı qəbul etmirsə, deməli o açıq şəkildə bu bölgədə sülh və sabitlik arzulamır. Amma Azərbaycan əvvəlki Azərbaycan deyil. Bugün bizim liderimiz var, bugün bizim güclü ordumuz var, ordu, xalq, iqtidar birliyi var və bir xalq üçün. Və aydın məsələdir ki, xalq öz dövlət başçısının ətrafında cəmləşib. Bu xalq yaxşı anlayır ki, qələbələrin kökündə İlham Əliyev şəxsiyyəti dayanır, personası dayanır. Bu xalq bunu çox yaxşı bilir və ona görə də çox sıx şəkildə onların ətrafında birləşib. Və bugün bu siyasi xətti dəstəkləməmək elə Avropa parlamentinin qərarlarını qəbul etmək deməkdir. Bu siyasi xətti dəstəkləməmək, bu reallığı görməmək deməkdir. Və ona görə də, belə deyək, Avropa parlamentinin o qərəzli qətnaməsi belə bu görüntülərin qarşısında təbii ki, heç nədir. Namidə xanım, bizim üçün o qətnamələrin, o qərarların heç bir əhəmiyyəti yoxdur. Mən sizə əmin edirəm, heç Avropa parlamentinin özü üçün də əhəmiyyəti yoxdur. Boş kağızdır. Avropa parlamenti vətən müharibəsi dövründə çıxmadığı oyunlar qalmadı. Nə edə bildi? Bizə mani ola bildi mi? İlham Əliyevə və onun 100 milli ordusuna mani ola bildi mi? Nəticə budur. Biz reallığa əsaslanaq. Xalq, ordu və dövlət başçısı bir araya gələrək, nə bacarırlar etsinlər? Öz torpaqlarını 30 illik o işğal altında qalan torpaqlarını azad elədi və bu gündə biz onu 44 gündə cəmi son qoyduq. 44 gündə biz son qoyduq və biz bunun nəticələrini görürük. Biz bunun nəticələrini görürük. Eyni zamanda o revanşist davranışların cəzalandırılmasını da görəcəyik. Bunu hər kəs bilsin. Bu bölgədə Azərbaycan liderinin dediyi olacaq. Azərbaycan xalqı bu Novruz bayramında əmin ola bilər ki, bu bölgənin sahibi bizik və bizim beynəlxalq hüquqa, müqəddəs ideallara əsaslanan ideyalarımız, dövlət başçısının siyasəti bu bölgəyə sülh əmnəmanlıq gətirəcək. Hansı formada onu artıq cənab prezident özü bilir.
Bəhruz müəllim, mən təşəkkür edirəm sizə. Siz sağ olun. Çox xoş oldu ki, bu gözəl bir səfəri biz sizinlə şərh elədik. Var olasınız. Qarşıdan gələn Novruz bayramı münasibəti ilə də sizi təbrik edirik. Belə, bir daha xatırladım ki, real intervyudə qonağımız millət vəkili Bəhruz Məhərrəmov idi. Sabah Azərbaycan xalqı Novruz bayramını qeyd eləyəcək. Bu bayram münasibəti ilə bütün Azərbaycan xalqını real TV komandası olaraq təbrik edirik. Bayramınız mübarək.